arzular içində seyrə çıxmışam. Gecəli gündüzlü səfərdəyəm mən, gah ulaq belində yük daşıyıram, gah qızıl yəhərli kəhərdəyəm mən. Saçım fəryad edir ağaran dəndən, yollarım səngiyir dumandan, çəndən. Məzlumum, fəqrim, dərdim görəndən, gözümdən yaş axır qəhərdəyəm mən. Kükrəyən çaylar tək bəzən daşıram, hərdən təntiyirəm yolda çaşıram. Düzlər dolanıram, dağlar aşıram, bilmirəm kətdə ya şəhərdəyəm mən. Çaylıyam ömrümdə etmərəm günah, günahı törədən tamahdır tamah. Üzümə müjdə ilə açılır sabah, görürəm nurlu bir səhərdəyəm mən. Görürəm nurlu bir səhərdəyəm mən. Yol üstə yol gedər ömür karvanı, sönər bir parlayan şamı insanın. Ayağı yer tutub əl gətirməsə, el içində qalmaz adi insanın. Dahilər məzluma arxa gərəkdi, düz insanı yıxan küydü, kələydi. Şairlər sizini bilən mələydi, ilahidən gülsün bəxt insanın. Çaylıdır torpağım, əsən yarpağım, zirvədən boylanar ana bayrağım. İsidər qanım isti ocağım, qeyrət başda tacı taxt insanım. Aqsaqqal ağbirçək qolum qanadım, önümdə baş əyər qoca palıdım. Qurana həkk olub yeganə adım, sınmasın budağı şahı insanım. Atam el qonağı, anam torpağı, hey çağırar məni səsin sorağı. Pərişan görünər zülfün darağı, əl məllim axsaçlardır dağın, qar insanı. Axsaçlardır dağın, qar insanı. Buradan da Azərbaycanımız böyükdür, onun hər bir torpağı, qarış torpaqları bizim üçün əzizdir. Ancaq hər bir evlada doğulduğu məkan əzizdir. Odur ki, çıx Bakıdan dağlı yolun izi ilə, aqil insanların şirin sözü ilə, bax Şirvana, müsafirlər gözü ilə, xəyala dalmağın şamaxıdadır. At belində qabustanı seyr elə, qayasından ilham alıb gəldilə, söz söhbətin sığışmasın bir elə, dahilər torpağı şamaxıdadır. Çalmalı yaylığı ipəkdən, tüldən, mələk xanım çələk toxuyar güldən, alimi zabit oxuyar zildən, muğamın qaymağı şamaxıdadır. Mahmud ağa salam verər qonağa, millətin bir yer qızıl bayrağa, kabab yemək üçün çıxar yaylağa, bəs qədər vurmağın şamaxıdadır. Əngəxaran sarı gəlinə bənzər, igidlər içirə varağa nəzər, şairlər ordusu vahidi gəzər, baldadan bulaqlar şamaxıdadır. Bir gecə çaylıda qonaq qalasan, bozdağ ətəyində süfrə salasan, digələ bulağına mehman olasan, inci mirvarilər şamaxıdadır. Çox sağ ol, var ol Əli müəllim, eşq olsun.